Salam, kimya dimdəz toposu 2019, birinci hissə, mövzu, kovalent terapiyanın xassələri, orbitalların hibridləşməsi və test nömrə 134 ilə davam edirik. Burada gördüyünüz kimi verib ki, alkan, alken və alkadiyen molekulunda karbon atomları sayı 3 olarsa, molekulunda mövcud olan rabitələri XYZ ilə göstərək. Deməli, birincisi burada bu gördüyünüz PP sigmadır. Heç vaxt alkanlarda, ümumiyyətlə karbohidrogenlərdə PP sigma heç vaxt olmur. Karbon-karbon sigması PP orbitallardan yaranmır. İkincisi bu hibrid-hibrid sigmasıdır. Karbon atomları arasında olan sigmadır. Bu həmişə bütün karbohidrogenlərdə var. Yəni iki həm X-də, həm Y, həm Z-də olmalıdır. İki hamısında olmalıdır. Yəni, bak, görürük, Y-də aynən B-də yoxdur. Ona görə B variantı çıxdı. C-də Y variantı qaldı. Və bir də o cümlədən olmaz, heç birində yoxdur deyə bir də çıxsoy. Bir də buradan çıxdı, bir də elə buradan çıxdı. Nə o cavab çıxdı ki? Bununla deyək, bu karbon-hidrogen sigmasıdır. Yenə karbohidrogendir. Karbohidrogendə bu həmişə var. Bu da pi rabitədir. Pi rabitədir alkanlarda yoxdur. Alkində və alkadiyində var. Yəni, 2 ilə 3 alkanlarda var. 2, 3, 4 həm alkenlərdə, həm də alkadiyənlərdə var. Ancaq cavab E variantı olacaq. 135-ci sual. X-dan Y əmələ gəlir. Və Y-dən 3 mol hidrogen çıxır, Z əmələ gəlir. X-dan 4 mol hidrogen çıxır, yenə Z əmələ gəlir. X, Y, Z karbohidrogenlərin hər birinin molekuluna 7 karbon atomu olarsa, həmin molekullardakı SP3, S sigma rabitənin sayını müəyyən edir. Yəni, bu bizə, bizim keçdiyimiz kimya çərçivəsində hansı reaksiyaları yada salar? Alkanlardan 1 mol hidrogen çıxanda, əgər o alkanda 7 karbon varsa, yəni 5-dən çox karbon varsa, tisklu alkan alınır. Yəni, bu alkan, bu tisklu alkan ola bilər. Alkanlardan 4 mol. Tisklu alkanlardan 3 mol hidrogen çıxanda isə benzol sırası karbohidrogeni alına bilər. Yəni, X-ın sualı belə yazaq. 150, 135-ci sual. Deməli, X onda dedi ki, 7 karbonu olan alkan C7, H16-dır. Bundan 1 mol hidrogen çıxanda alınan tisklu alkan C7, H14-dür. Tisklu, metil tisklu heksan deyə bilərik buna. Və bundan isə 4 mol, bundan 3 mol hidrogen çıxanda alınan benzol homologu tolu oldu. Yəni bu, və yaxud formulaya C7H8, yəni. Bu elə C7H8 demək. Həmin molekullarda SP3-S sigma rabitələrinin sayını müəyyən edin. Həm alkanlarda, həm tisklu alkanlarda bütün CH rabitələr SP3-S-dir. Yəni, bu da hidrogen sayıdır. Burada 16, burada 14 götürəcək. Amma benzol homologlarında nüvədəki 6 karbon SP2-dir və o 6 karbona birləşən, buradakı hidrogen bu birləşdiyi üçün düşür. Burada 5 karbona birləşən hidrogenlər SP2S-dir. Amma kənar karbon ki var bu metil qrupunun karbonu. Buradakı karbon SP3-dür, bu hidrogenlər S. Yəni 3 dənə SP3S bu Z maddəsində olacaq. X-də 16, Y-də 14, Z-də isə 3 SP3S sigma rabitə götürəcək. Alifatik karbohidrogendə, X alifatik karbohidrogendə hidrogen atomları sayı A-dır. Rabitənin əmələ gəlməsində iştirak edən qeyri-hibrid orbitalların sayı B-dir. Pi rabitənin sayı C-dir. C-ni müəyyən edin deyir. Bu bilirsiniz də bizim sizə dediyimiz düsturdur. Sadəcə olaraq bu düsturu uyğulamaq. Yəni 136. Karbohidrogenlərdə, alifatik karbohidrogenlərdə, yəni açıq zəncirli karbohidrogenlərdə qeyri-hibrid orbitalların sayı, qeyri-hibrid orbitalların sayı H+2/π kimi tapırdıq. Qeyri-hibrid orbitalların o sayını B verib, B bərabərdir. H sayın A verib, P-dir. 2 vurulsun, P-ni də C verib.
Burada bir C'nin ne olduğunu tapmalıyıq. C beraber olacak. B minus A bölü 2. B minus A bölü 2. Cevab elə C variantı. Deməli, 137-ci sualda, 137-ci sualda. Hansı madde molekulunda 2 pi rabitə var deyir. Bu maddələri siz yazmalısınız ki, 2 neçə pi rabitə olduğunu biləsiniz. Köhnə videolarda biz sizə asetlenin də, etilenin də, divinilin də, proplenin də formullarını demişik. Hamısı var. Yəni onları özünüz ümumiləşdirin, oradan götürün və yaxud nəzəriyyə vermişəm sizə, bilmədiyiniz formulu oradan tapın, yazın. Yəni onu mən sizin üçün bir də burada yazan deyiləm. 139-cu suala baxırıq. Bu da nəzəri bilgidir. Suda mərkəz atomu, yəni burada oksigen, karbon, burada azot, burada karbon, burada da karbonun hibrid vəziyyətini istəyir. Suda oksigen, CH4 və NH3. Bunlar hamısı SP3-də öyrənirdik. Deməli, 3 səhvdir. CO2, SP2, SP-di, SP. Amma CH4 etilən isə SP2-di. Yəni burada 3 və 4 səhvdir. 1, 2, 5 düzdür. Deməli, NH3 aşkar hibrid orbitalların sayı, rabitə yaranmasında iştirak edən hibrid orbitalların sayını verib. Bu sualı mən izah eləmişəm. Deyim, hansı sualda izah eləmişəm? 28-ci sualda izah eləmişəm. Dedi ki, bunların hər birində hibrid orbital sayı həm NH3-də, həm suda 4 dənədir SP3 olduqlarına görə. Rabitə yaranmasında iştirak edən hibrid orbital sayı azot 3 dənə rabitə yaratdığı üçün B3, oksigen 2 dənə rabitə yaratdığı üçün suda isə 2 olacaq. Yəni, aynən C4-dür, B3-dür, D-də 2-dir. Hansı birləşmələrdə eyni sayda SP3 hibrid orbitalları var deyir. Deməli, burada mənim sizə yazmadığım formul yoxdur. Özünüz formulları yazın, tapın. Hansı birləşmə eyni sayda hibrid orbitalları var deyir. Burada bir dənə mən tisklopropanı yazacağım siz üçün. Çünki bunların hamısının formulunu yazmışam. 142-ci sualda tisklopropan. Kapalı zəncirli karbohidrogendir və bütün karbon atomları SP3 hibrid vəziyyətindədir. Yəni bu. Digərlərini də yazmaq qalıb o şey sizin fərasətinizə. 143-cü sualda ortoksilol molekulunda karbon atomların cəmi neçə hibrid orbitalı var deyir. Ortoksilol 143 bən. Ortoksilol bax bu idi. Hibrid orbitalların sayını istəyir. Buradakı 6 karbon SP2 hibrid vəziyyətində idi. 6 vur 3, 18 hibrid, SP2 hibrid orbitalı oradan gəlirdi. Çünki hər SP2 karbonda 3 hibrid orbital var idi. Bu kənardakı 2 karbon SP3 vəziyyətlərdə hərəsində 4 olarsa, 8 dənə də SP3 bu SP2-lər, bu isə SP3 hibrid orbitallar. Cəmi də eləyəcək 18 üstə 8, 26 hibrid orbital var. 144-də xlorprendə deyir, cəmi neçə hibrid orbital var. Xlorprenin formulunu biz vermişik sizə, demişəm, dəfələrlə artıq demişəm, bir də yazıram. Özünüz burada karbonların hibrid vəziyyətini tapın və hibrid orbitalların sayını hesablayın. Və 145-ci sual. 145-ci sualda bizə C4H6 alkinin verir. Deyir ki, CH sigma rabitəsinin enerjisi 100 kilojoul bölmol, CC sigma rabitəsinin enerjisi 85 kilojoul bölmol, CC 3 qat rabitənin enerjisi isə 200 kilojoul mol olarsa, bu maddənin 1 molunun rabitə enerjisini hesablar. Alkin kimi bunu yazsoy. Alkin varsa bir dənə 3 qat rabitəsi olacaq. Ay, görünmür bura, bəli. Hidrogenlərin tamamlayaq. Buna hidrogen gəlməyəcək. Artıq 4 valentə tamamlanıb. CH sigmalar rabitənin sayı 100. Kilo enerjisi 100-dür. 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə, 5 dənə, 6 dənə CH var. 6 vur 100. Plus. CC təkqat 85-dir. Burada 1 dənə CC təkqat var. Bir də burada 1 dənə CC təkqat var. Yəni 2 dənə. 2 vur 85. Plus. CC 3 qat isə 1 dənədir, o da 200-dür. Bunu hesablayırsınız, cavabı tapırsınız. 600, o da 170, o da 200.
600 üstü bu 200'ü gəl, söyleyir 800, bu da 170, 970 kilocol bölünsün, mol cavabını tapırıq. 146'da alken deyir C4H8, bu alkeni mən siz üçün yazıram. Siz isə gördüyünüz bu hesablama tipinde bir hesablama aparacaksınız. C3H8 o istənilən halda alkandır. Belə yazırıq. Və 148-də C2H2 asetlen verib, asetleni artıq dəfələrlə yazmışıq. Bu da asetlen. Onda o bilgi ilə hesablayıb tapırsınız. Siz 149-cu suala baxacaq. 149-cu sualı siz oxuyursunuz. Oradan, mən də buradan oxuyuram və izahını veririm. Deyir, molekulunda karbon atomları sayı N olan alkin və alkan verib. Molekulunda hibrid orbitalların ümumi sayını X və Y verib. X bölü Y 0,5 olarsa, alkin molekulunda sigma rabitəsi sayını hesablayın. Gələ biz alkinin neçə karbonu, neçə hidrogeni olduğunu tapaq. Alkin. C2H2-2'dir. Yəni, N sayıda karbon olan alkin. Molekulunda hibrid orbitalların sayı karbohidrogenlər üçün 4N-2P'dir karbohidrogenlər üçün. Və alkinlərdə P'nin yerində 2 qoyacağımıza görə 4N-4 olacaq. Yəni X bərabərdir 4N-4. Alkanlarda CNH2N plus 2 idi. Bunda da 4N-2P düsturun uyğulasoy. Alkanlarda P yox idi. P'ni 0 götürəcəyimizə görə 0 için 0, 4-dir. Yəni, Y də bərabərdir 4-dir. İndi bizə deyir, X bölü Y bərabərdir 0,5. X-in yerinə 4N-4. Y-in yerinə 4N yazırıq. Bunu 0,5 yazırıq. Hər tərəfi 4N-ə vuraq. Burada qalacaq 4N-4. Burada qalacaq. Bu, elə burada vurulanda eyni şey olurdu. 2. O tərəfə, bu tərəfə 2N bərabərdir 4, N bərabərdir 2. Yəni bizim alkinimiz C2H2-dir. Sigma rabitələrin sayı. Alkinlərdə siz bunu açıq zəncirində yazıb sigmanı hesablaya bilərsiniz. Bir də alkinlər açıq zəncirli karbohidrogen olduğu üçün indekslər cəmindən 1 çıxmaqla da sigmanı tapa bilərsiniz. Yəni 2 üstə 2, 4, 1 çıxanda 3 sigma və yaxud 1 sigma, 2 sigma, 3 sigma tapa bilərsiniz. 150-ci sualda eyni sualdır. Alkan molekulunda sigma rabitələrin sayını istəyir. Bizim alkanımız bax bu 150-ci sual olsa 150-ci sual. N-i 2 tapacağımıza görə alkanımız C2H6 olacaq. İndekslərdən də 1 çıxanda alkanlar da açıq zəncirlidir. Bu 7 sigma verəcək bizə. Ümumiyyətlə yadda saxlayın. Qapalı zəncirli kimi biz sadəcə öyrənirik. Siklo, alkan, bir de benzol homologları. Qalanlar alkandır, alkendi, alkindi, alkadiyendi, açıq zəncirlidir. İndekslər çıx 1. 151-ci sualda. Karbon atomları arasında SP3, SP3, sigma rabitələrin sayını istəyir. Bizə A, B, C, D, Y də maddələr verib. Yağ turşusu. Yağ turşusu CH3. CH2, CH2, COOH'dır. B'de verib metakril turşusu. Bunu bir dəfə yazmışam, səhv edirəmsə. Sonra C variantında qarışqa turşusu. D'de. Bunu alt-alta yazım. Qarşısında çünki hesablamaları aparacağım. Propion turşusu. Və E-də də pentan turşusu, CH. Cəmi 5 karbon olmalıdır. Bizdən də istədiyi nədir? Sigma, SP3, SP3.
karbonların hibrid vəziyyətlərini tapaq. Buradakı karbonlar görürsünüz ki, piravdə yoxdur. Bunlar hamısı SP3-dür. Bu karbon BP-si var, SP2-dir. Yəni burada sigma SP3, SP3, bu karbonla bu karbon arasında bu və bu karbon bu karbon arasında bu 2-dən. Burada karbonlar bu və bu və bu hərəsində ayrı-ayrıda bir pi rabitə olduğu üçün bu karbonlar hamısı SP2 karbonlardır. Yəni bunlar arasındakı rabitələr də bu və bu SP2, SP2 sigmadır. Və burada bu karbon SP3-dür. Bu karbon SP2, bu SP3, SP2-dir. Yəni burada 0 olacaq. Burada elə bir dənə cəmi SP2 karbon var, 0. Burada 2 karbon SP3-dür. Bu SP2-dir. SP3, SP3 bir dənə. Burada bu karbonlar 4 dənə karbon ki var. 4-ü də SP3 karbondur. Bu bir dənə karbon SP2-dir. Bu rabitə, yəni SP3 karbonla SP2 arasındakı rabitə SP3, SP2-dir. Qalan bu. Bu və bu 3 dənə rabitə SP3, SP3 rabitəsidir. Burada da 3 dənə olacaq. Və ondan sonraki sualda isə SP2, SP2 sigmanı istəyir. Yenə yağ turşusu verib. Bak, yağ turşusu. Elə 150 içində ayrı yazın, qoy qarışmasın. Yağ turşusu. Akril turşusu. Akril turşusu. Sonra metakril turşusu. Bu yoxdur. Və benzoy turşusu. Buradakı karbonlar hamısı SP3 karbondur və bir dənə bu karbon SP2-dir. Yəni burada SP2-nin də bu karbonla yaratdığı bu sigma SP3 SP2-dir. Yəni burada sigma SP2 SP2 0 dənədir. Bu karbonlar hamısı SP2 karbonlardır. Çünki bir pi-si var hər birinin. Bu karbonla bu karbon arasında yəni bir sigma və bu karbonla bu karbon arasında yəni bu da bir sigma 2 dənə SP2 SP2 çıxır. Karbonlar SP2 karbondur. Bu karbon ise SP3 karbon. Yani bu karbonla bunun arasında bir dənə sigma ve bu karbonla bu karbon arasında ikinci bir sigma. 2 dənə SP2, SP2 var. Benzoy turşusunda bu karbonların hamısı SP2'dir. O cümleden bu da SP2'dir. Yani bununla bunun arasında 1, 2, 3, 4, 5, 6 ve 7 dənə SP2, SP2 sigma rabitə tapmış oluruq. Sonra 153. sualda. Bir molekulda kimyəvi rabitənin yaranmasında iştirak edən hibrid orbital say. CH4 metan SP3 hibrid vəziyyətdə idi və karbon 4 hibrid orbitalı var. 4-ü də rabitə yaradır. Amoniakda azot SP3 hibrid vəziyyətdə idi, amma azot o orbitalların yalnız 3-ü rabitə əmələ gəlmədə iştirak edirdi. Yəni 3 götürəcək, yəni B-ni 2-yə götürəcək, A-nı 1-ə götürəcək, B-ni 2-yə. CO2-də karbon SP hibrid vəziyyətində idi və onun 2 dənə hibrid orbitalı olurdu. C-ni 3-ə götürəcək. H2O-da karbon SP3 vəziyyətində idi. Oksigen SP3 vəziyyətində idi. 4 hibrid orbitalı var, amma onun ikisi rabitə əmələ gəlmədə iştirak edir. Yəni D-ni də 3-ə götürəcək. Bor flor 3-də bor SP2 hibrid vəziyyətdədir. Yəni 3 hibrid orbitalı var. 3-ü ilə də rabitə yaradıb gördüyünüz kimi. Yəni N-i də 2-yə uyğun götürəcək. Və 154-cü sual. Maddələrdəki kovalent rabitənin poliarlığının artma sırası. Kovalent rabitənin poliarlığı elektromənfilik fərqindən yaranırdı. Elektromənfilik sırası da biz bilirdik. Deməli, çox uzun yadında olur, vardı bu, bilirəm. Silisium, bor, H, P, C, S, yod, brom, N, xlor, of. Bu istiqamətdə elektromənfilik artırdı. İndi biz düşünək. H-la xlor arasında, H-la flor arasında, H-la yod arasında və H-la brom arasında.
Elektromənfilik hansında çoxdursa, polyarıq da onda çox olacaq. Elektromənfiliğin də fərqin çox olduğu məsafədən biləcək. H-dan yodun məsafəsi, H-dan brom, H-dan xlor, H-dan flor. Görürük, ən uzaq H-dan flor. Deməli, ən çox polyarıq burada olacaq, ən çox. Ən yaxın H-dan yoddur, ən az burada olacaq. Sıralamada sonra H-brom, sonra H-xlor gələcək. Yəni, 3, artma sırası deyir də, bəli. 3, sonra 4, sonra 1, en sonunda da 2, 3, 4, 1, 2 istiqamətində artacaq. 155-də 10 tərsin azalmanı soruşur. Bu qədər.